Sonuncu dalan oyununun təqdimat mərasimi keçirilib. Layihənin məqsədi kompüter oyunları vasitəsilə gənclərin Azərbaycan tarix və mədəniyyəti ilə daha yaxından tanış olmasını, yeni məlumat və biliklər əldə etməsini və kompüter texnologiyası sahəsində təşəbbüskarlığın dəstəklənməsidir. Oyun Bakıda əsasən İçəri şəhərdə cərəyan edir. Oyunun baş qəhrəmanı müxtəlif tapşırıqları yerinə yetirir. Tədbirdə çıxış edən Gənclər və İdman Nazirli müavini İntiqam Babay bildirdi ki, belə oyunlar gənclərin azüdə vaxtının səmərəli keçməsinə, eləcə də Azərbaycan mədəniyyəti və tarixini dünya miqyasında tanıdılmasına şərait yaradır. Təqdim olunan növbəti milli kompüter oyunu həmin demək, proqram çərçivəsindədir. Oyun vasitəsilə Azərbaycanın mədəniyyətinin, tarixinin belə deyək də, dünya kompüter oyunları auditoriyası çərçivəsində təbliğ olunması nəzərdə tutulur. Eyni zamanda gənclərimizin azüdə vaxtının təşkili bu oyun vasitəsilə yeni texnologiyalar, yəni kompüter texnologiyalarının onlar arasında təbliğ edilməsi, biliklərinin daha da təkmilləşdirilməsidir. Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Fuad Muradov qeyd etdi ki, oyunun ideyası uğurludur. O, gələcəkdə Made in Azərbaycan brendi altında belə oyunlar hazırlanmasını arzuladığını dilə gətirdi. İdeyanın rəhbəri Fərid Haqverdiyev isə bildirdi ki, onu qurmamışdan əvvəl içəri şəhərin yüzlərlə fotoları çəkilib. Burada ən sadə kiçik detallar belə təsvir edilib. Oyunun qəhrəmanı şərlə xeyri mübarizəsi müşahidətində irəliləyir. Sujet xəttində içəri şəhərə aid 5 ensiklopediya, Azərbaycanın tarixi personajları və sən namələri yer alıb. Oyun hazırda Azərbaycan, rus və ingilis dilindədir. Xuraman Əzizova, Ceyhun Hüseynli, Carçı.